İstəyirəm ki, hal-hazırda iştirakçımız İlqar Vüqaroğlunu dəvət edin və onun vayınını izləyək. Ya şari du di trabajo. Sıxat para bajo. Salam qardaş, salam. Maşın budur? Bəli, bəli. Yəni internetdə danışdığımız kimi də? Bəli, bəli, budur müəllim. Budur. İrəvan müəllim, qadan alın. Bax, maşın budur. 70-cəm onun probeqi var. Nə sözün varsa buyur. Bu maşının dəqiq 70.000 probeqi var. Sənin canın üçün İrəvan müəllim, bu maşının 70.000 probeqi var. Bu maşın biznesmenin maşını olub. Elə bir üçüncü maşını qarajda saxlayıbmış. Gəl bir dənə bax bura. Bu maşının içində siqaret çəkilməyib. Sənin canın üçün bir dənə bax. A, nətər çəkilməyib? Bu maşın İrəvan müəllim. Maşının içində siqaret çəkilməyib. Heç səni öldə vurulmayıb. Göz qabağındadır, bir bax. Bir dəqiqə deyən. Nə təcəkkürüm be, bunu damın yandırıblar siqaret. İrəvan müəllim, dadan qalım, sən tanımış adamsan, ne belə xırda şeylərə fikir verirəm, ama bax söyləyirəm. Bu deyirsən qarajda qalıb, eləmi? Bəli, sənin canın üçün İrəvan müəllim, bu maşın ideal vəziyyətdədir. Bunun motorunu özüm sədə yıldır ki, bu neçə ildir sürmürük, eləmirik, qalıb. Bu maşının nəyi var idi? İnstagramda qalıb-qalıb səhifəsi. İnstagramda sənin canın üçün, sənin canın üçün İnstagramda bunun nəyi var idi? Qalıb-qalıb səhifəsi var. Ə, bu qarajda da olsa dala qavağa sürülüb. Bu maşını mən babama alır. Hə, elə əsl avtoş maşınıdır bu. Sənin canın çıx. O da gəlin belə eləyək. Siz keçin mənim o maşıma qiymət verin. Qiymətdə şərt də, yəni parter eləyək. Eləyək. Gəl onu bir eləyək. Sasıydıq bu nə? 2 gündən bir motor dağılır. Allah onda olsun bezmişəm. Mən bunu altına girim, sən də orasına burasına bax gör. Davay basaysın. Nətərdə qağa çörək var. 15.000 maşının qiyməti 7.000-də bizimki. 8.000 buna veririk. Olur vəssalam. Əla, sənin canın üçün. Tanımış adamdır bu. Maşını sırdıq için canımız tutarsın. Sənin canın üçün. Rəvan müəllim, bu maşının qiyməti 15.000, bu maşının qiyməti də 7.000. Biz sizə 8.000 verəndə olur əla. Heç vaxtı uzmarsan, heç vaxtı. Sənin canın üçün müəllim. Bəli. Ha, nə yaxşı, bunu 10.000-dən yuxarı mən heç kim vermir. Allah sizdən razı olsun. Doğru müəllim. Nə gözəl. 10.000. Oh, sənin canın üçün. Səfən məktəb arabalı, yenə qaldı əlimizdə. Sənin canın üçün. Elə sənin canın üçün dədə. Bir də saldığınızı bilək. Bazara quzu daşıdığın maşını tərif vursansə, maşın içindən qırmızı çıxda batmış heyvanların iyisi gəlir. Xəbərin var sənin. Sənin canın üçün. Belə, buyurun müsiflərimiz, fikirlərinizi öyrənək. İlqar, sənin canın üçün heç ürəyən açan... Ha? İlqar. Sənin canın üçün o deyil. O deyil. O deyil. Bilirəm. Yəni belə də, nə bilim. Heç nəsə demək istəyirəm deyə bilmirəm. Tapa bilmirəm o sözləri. Yaxşı nöqtəsi yox idi də. Aktyor oyunu yaxşı idi, temparitim yaxşı idi, hər şey yaxşı idi, nöqtə yox idi. Bilmədim siz onu yaxşı anladacaqsınız, yoxsa siz yaxşı anladacaqsınız. Rövşə mənim, bir sözlə söhbətdir burada. Siz yumoru nədən görmüşsünüz? Biz sadəcə olaraq məşhurda problemi oldu, ona görə hər dəfə senari dəyişildi. Sağ olsun Rəvan Qarayev yəni. Nurəvan Qarayev. Ona görə bir gecə içində, 5 saat içində fikirləşildi. Siz onun məşhur sahibi saymırsınız, yəni. Yox, ona görə demirəm. Rəvan tam olmuyor. Ha. Yox, onu demirəm. Günah Rəvandadır, bildim. Yox, Rəvanda deyil, Rəvan yaxşı oynayıb. Sadəcə olaraq problem deyirəm ki, biz məşhur axtarırdıq, tapa bilmirdik. İlqar. Sağ olsun Rəvan müəllim gəldi. İlqar. Amma yaxşı deyirəm, biz məşhur axtarırdıq, tapa bilmirdik, Rəvan gəldi. Amma o Rəvan ki məşhur deyil. Məsələn deyirəm. Bəli. O, sizin hazırladığınız o yumor, o səhnəci məşhura görə dəyişdi. Məsələn deyirəm, əvvəlki məşhur tutaq ki, hansısa bir, hansı məşhur idi? Deyim yoxsa? Hə, deyir, nə var ki? Deyim yoxsa? Deyir. Kamil Zeynallını fikirləşmişdim. Sonra Kənan Emin Türkiyələ. Kamil gələndə hansı zarafat eləyəcək? Zarafat eləməyəcəkdi, sadəcə olaraq burada. Onu Rəvanla eləyənmədin. Yox. Yəni ki, necə eləyim? O yumruğu daha bərtləyəcəkdi. Zarafat onda. O başqa bir şey fikirləşmişdim ona görə. Nə bilim, məşhurda problem. Sujet başqa idi. Tam fərqli senari. Sadəcə olaraq biz... İlqar, mən belə başa düşdüm ki, nə qədər məşhurdu, o qədər yumurdu. Necə məşhurdu, elə də zarafat. Əgər Rəvan gəlməsəydi, çox gözəl bir vayn olardı. Belə çıxdı İlqarın sözündən. Mən düz başa düşdüm. Yox, yox, mən onu demək istəyirəm ki... Misal üçün Tural çox gözəl idi, Tesla ilə... Pis alınmadı. Amma sizə Rəvan... Elə bir şey fikirləşmişdim, əgər heç kəs gəlməsəydi. Yəni, əslində, Rəvan, o, ona təklif olunan vəziyyətdə özünü çox normaldır aparırdı. Qəşəl, normaldır, çox qəşəl ol aparım. Gəlmişdi maşını almağa. Sağ olsun, teşəkkür edirəm. Sadəcə olaraq sizin zarafatlarınız çox zəif idi. Əgər maşını məhd eləmək
və Rəvanın qəlbini o maşınla fəth eləmə sözlər yaranır. İstəyirdinizsə, istəyirdinizsə, siz o maşına bir mədiyələr qoşmalıydınız. Bunun içində siqaret çəkilməyib, çox belə zəif zarafatdır. Ora bilirsən nə zarafatlar var. Mən başqa şey gözləyirdim də. Belə bir şey vardı. Mikhalkovun tanınmış bir basnası var idi. Orada deməli bir nəfər o şey iynəyi satırdı. Sata bilmirdi. Deyirdi ki, xəstə iynəydi. Nə bilmədi, nə heç kim almırdı. Bir cavan oğlan baxdı qocaya deyir ki, mən sənə kömək eləyim. O qədər təriflədi iynəyi. Kişi deyir, mən satmıram. O qədər yaxşı neydi? Mən elə bildim belə olacaq. Allah Nəsrəddində də elə bir şey var. Mən belə başa düşdüm ki, ehtimalımı deyirəm. Kamil bəyin vaxtı olsaydı, gəlsəydi, nəsə də onun fizyonomiyasından bağlıymış sizin tapdığınız zarafat. Bəli, bir də ki... Problem onda olub, Dilan? Problem, 2 saatin içində senari yazılıb, yəni ona görə əziyyət çəkmişəm. Qardaş, senari biraz çox vaxtlardır. 2 saat içində bir həftə vaxt verilir sizə. Bilirəm də, tapamırdıq məşhur. Mən neyim, dəyişir hər dəqiqədə, yəni. Bu əziyyət çəkmişəm. O qədər heykəl var bizdə. Dedim, axırda elə edəm. Filmlər bəlkə azdır. Bir gün qalmış tapmışam. Yəni, dün əndərim çəkilib vayın və tez montaj olunub verilib. Yəni, əziyyətə görə mən bilirəm zəyif onsuda. Başa düşürəm. Təşəkkür edirik. Əlavəniz var, yoxdursa İlqar səssiz səsin. Mən səs istəyirəm, yəni ki, mən izləyicilərimdən, mən videolarımı bəyənən insanlardan səs gözləyirəm. Heç bir şey başqa nə deyə bilərəm. Təşəkkür edirik. Mən də İlqarın SMS nömrəsini xatırladım. SMS nömrəsi 8-dir. 1 səs üçün 86-101-ə, 10 səs üçün 86-110-a, 20 səs üçün 86-120-ə SMS göndərin. Və hal-hazırda SMS... hal-hazırda reklamlardır, reklamlardan dərhal sonra buradayıq.